salamlar, hər birinizi xoş gəldiniz. Mən Cəlil Kamran, bu mənim çəkilimdir, oxşaması da bu mənəm. 1992-ci yanvar 28-də mən Masaranın Kəlbüsəyin kəndanında olmuşam. Bir region olan uşağıyam. Mən uşağılımdan danışacağım əvvəl. Deməli, mən hər gün səhərlər, atam dərs etməmişdən qabaq, məktəb ilə danışmaq istəyirəm. Dərs etməmişdən qabaq bizi duruzurdu. Deyir ki, siz əvvəl qaçın, məşq edin, bacılarım qadasından məşq edirdim. Ondan sonra isə səhər yeməyi, sonra isə biz dərs danışmalıdır, ya dərs danışmalısa cəzalanırdı. Və belə bir mühitdə böyüyürdük. Və mən bu şagirdlərin danışmasından qabaq, ilk öncə mən həyat sloganımı istədiyim. Biraz gülməyə gələ bilər. Dostlar, həyata qulacaqdan deyil, açıq qapıdan baxın. Mənim bir həyat ismatımdır. Məktəb illərinə qayıdaq. Məktəb illərində mənim cid rejimdə, yəni atamın nəzarət altında olduğuma görə dərslərimi oxuyurdum. Əlbəttə ki, bunun nəticələri oldu. Mən məktəb illərini bu cür düşünürəm ki, məktəb illərində insanlar müxtəlif ailələrdən gəlir. Mənə elə gəlir ki, biz həyatı oradan dərk edirik və oradan formalaşırıq. Həyatı oradan analiz edirik. Və məktəb illərində bir neçə uğurlar qazandım. Əlbəttə ki, bunlar slayt görsəniz 5-ci sinifdə ilin şagirdi, 9-cu sinifdə isə Araz qızlarının, tamızın araçlarının təşkil etdiyi Novruz bayramında isə 3-cü yeri zonda tutmuşdum. Və belələrlə buna görə mənim ailəmin, müəllimlərimin mənə ümidləri çox idi və gözləyirdilər ki, bu həmin şəkillərdir, mənim fəxri fərmanım və mənə gizli hədiyyəmişdilər. Sonra bu ümidləri mən doğrultmalıydım əslində, ancaq təşkilər olsun ki, mən 10 və 11-ci siniflərdə dəstəyimi bir az nəzərdən sizə əyək oxumağa başladım. Və 11-ci sinif gəldi, tələbə qəbulüzdə dövlət komitəsi. Dövlət imtihanı verirəm. Əlbəttə ki, hamının ümidi çoxdur, çoxlar deyir ki, bəlkə də Kamran prezidentə qayıtçı olacaq. Amma təhsil olsun bunu doğrula bilmədim. Həm öz istədiyim ali məktəbi qazana bilmədim. Və o dövr üçün bəlkə də üzülürdüm, anda bugün üzülmürəm. Mənim qazana bilmədiyim ali məktəb Azərbaycan Dövlət Neft Akademiyasıdır. Ancaq sonradan mən öz istədiyim ixtisası qəbul ola bilmədiyimə görə seçim ailəmin üzərinə düşdü, yığdığım bala görə və mənə bir ixtisas seçdilər. Hər dəfə mənim bir müəllim vardı. Mənə deyir ki, sən santeni, praraq, həkim ola bilərsən, digər sahələr deyil. Ancaq həmin sahənin adı heç vaxt çəkmirdi. Və mən gözlənilməz uğurun başlanacağı həmçə adlandırıram. Bu Azərbaycan Dövlət Dəniz Akademiyasıdır. Mən bura qəbul oldum. Bura qəbul olanda birinci gün gəlmişik, qeydiyyatdan keçirik, hələ dərslə başlamayıb. Mənə deyirlər ki, sən qara kostyum taxmalısan, qara kostyum geyməlisən, formada gəlməlisən. Mən də regionda böyümüşdüyüm, ömrü bu kostyum taxmayan bir insan idim. Sıxıcı idi mən üçün. Evdə deyirdim ki, bu necə olacaq? Bizim bu formamızdır, ali məktəbin. Və beləcə davam elədim. Mən ayın 15-i, sentyabr 15-i gəldim. Dərsə, ilk dərs günü dərsdə oturduq. Və ondan sonra mən rayondan gəldiyimə görə ya bura kirayə qalmalı idim, ya da ki, hansısa, bizim ümumiyyətin yataqxanası olduğu üçün mən yataqxanada qalmadım. Bu bizim yataqxanadır və yataqxanaya gəldim atamla bərabər. Mənə bir yer tutdu orada. Ondan sonra isə mənə atam yataqxana ilə ümumiyyətin arasındakı yolu öyrətdi ki, mən necə gedim gəlim. Biz buranın dəfələrlə gedib gəlməkdə baxmıram, mən yolu öyrənə bilmədim. Təkcür. Mən hətta bir sizə bir söz deyim. Bir dəfə mən 28-də getmək üçün yataqxanamız 28-də olmağına baxmayaraq, mən sahilə gedib ayağından oradan 28-də gəlmişim. Sonra bildim ki, buradan bura 3 dəqiqəlik yoldur. Təəssüf olsun, belə hadisələr baş vermişdi və bu mənim dərslərimi ümumiyyətlə istədiyim ixtisas seçmədiyimə görə birinci kurs, birinci semestr, bir təsir, ikinci semestr isə 2 təsirim olmağına və ümumiyyətlə 3 təsirim olmağına gətirib çıxartdı və bu pis bir nəticə idi, ailəmi və özüm də sürdüm mənə vəsən insanlar da. Və beləliklə, mənim bir dostum var idi, həmçə mənim yanımda ictimai bilgilərdən sərbəst bir həyatdan danışırdım, mənim dostumdur və mənəm. O ictimai bilgilərdə qeyri-hökumə təşkilatlarının adını çəkirdi və bir gün ondan xahiş edir ki, bura mənə aparsın, görün bu qeyri-forma təhsil olan sahələr haradır. Və nəhayət o bir gün mənə gətirdi, mən deyirəm ki, mən burada özüm çəkmişəm, bu irəli ictimai bilgidir. Burada irəlidə mən özümü tanıdım, özümü kəşf elədim, irəlini də özüm üçün kəşf elədim və beləliklə mən İrəli mənim üçün yeni bir səhifə açdı həyatımda və beləliklə mən burada təlimlərdə, pikniklərdə, layihələrdə iştirak elədim və sonralar öz universitetimizə də belə bir təşkilatının, tələbə əncə təşkilatının, tələbə əmkarlar, tələbə elm cəmiyyətinin olduğunu öyrəndim və bunu bizdə necə fəaliyyətdədir və yaxınlaşdım və tələbə əncələr kimdir, dekamızdan soruşdum, o dedik, blankəslərdir, nəsə maraqlanım gördüm ki, fəaliyyət çox zəifdir.
Və beləliklə mən bəxtimdən deyərdim bəlkə də həmin dövrlər mənim maraqlandığım dövrlər bizdə seçim dövrünə düşdü və beləliklə mən istədim ki, namizədliyim verən tələbə əmzə təşkilatının sədri olmaq üçün və beləliklə dekanıma yaxınlaşdım. Yaxınlaşdım, o mənə dedi ki, okey, nənə namizədliyini ver, biz sənə köməklik edərik. Mən buna kifayətlənmədim və fikirləşdim ki, əgər istəyirəmsə daha rektoruma müraciət edeyim və beləliklə bir hesabat işi hazırladım və rektorumuzun yanına getdim və hesabat işi haqqında fikirlərimi bildirdi, mənə öz tövsiyələrimi verdi və dedi, okey, namizədliyini ver, biz çalışarız ki, səni köməklik edək. Və beləliklə mən namizədliyimi verdim. Namizədliyimi verənə qədər isə universitetdə bir neçə tədbirlər, layihələr təşkil etdik və seçimlər gəldi. Seçki qabağı hamı üçün mən də özümü təbrik etməyə başladım universitetdə belə. Və seçkilər oldu. Seçkilərdən sonra uğurlu bir nəticə oldu. Yanvar 28-ci mənim doğum tariximdə. Həmin gün mənə dedilər ki, əslində seçkilər oldu və səs çoxluğuna 80% yaxın səs mən qazandım. Və 28-ci günü az gündə mənə dedilər ki, sən tələbə həmkarlar təşkilatının sədri olmuşsan. Mən əslində tələbə həmkarlar təşkilatının sədri istəyirdim olmaq. Bu daha mənim üçün sevincli idi. Zaten seçmişlər universitet rəhbərliyi tərəfindən. Və beləliklə biz fəaliyyətə başladıq və bizdə mən əvvəldə vurguladığım kimi çox səviyyəsində idi. Yəni ki, bizdə fəaliyyət çox zəif idi. Uşaqların ictimai fəaliyyətə marağı çox zəif idi. Biz mən gənclərdə, ümumiyyətlə tələbələrdə, mənlə bərabər oxuyan uşaqlarda maraq oyatmağa çalışdım və beləliklə biz tədbirlər təşkil etdik. Universitet daxilində və kənar məkanlarda tədbirlərdə iştirak elədik, burada olan şəkillərdir. Və beləliklə biz universitetimizdə ictimai fəaliyyəti artırdıq və tələbə gənclər və tələbə həmkarlar təşkilatının, tələbə elmi cəmiyyətinin iş fəaliyyətini artırdıq və beləliklə mən 2013-cü ilin gənc ictimaiyyətçisi adını qazandım. Beləliklə, mən sonda deyərmək istərdim ki, bir uğura gedən yol düz görkə bilər. Ancaq geri dönüb baxana biz görək ki, biz müxtəlif enişli və yoxuşu yollardan keçirik. Və heç zaman üzülmək, bir yoldan bir neçədə keçmək olar. Ancaq biz qazana bilmərik, amma yenidən o yolu gedə bilərik. Amma əsas olsun ki, məqsədin olsun, hədəfin olsun və hədəfə doğru gedəsən. Əziz dostlar, mən bir gənc olaraq, bir Azərbaycan olaraq bir amalımız var ki, Qarabağımız, işğal altında torpaqlarımızı biz qazanaq yenidən, əlbəttə ki, o bizimdir. Mən 2 aydan sonra əsgərdə gedəcəm. Mənim ən böyük uğurum ola bilər ki, bu 2 aydan sonra əsgərdə olan dönəmdə işğal altında olan torpaqlarımız azad olsun. Qəsinizə görə təşəkkür edirəm.